Ümumiyyətlə, qorxu normal bir hisdir və qorxunun olması özünü müdafiə etməyə hazırlıq deməkdir. Qorxu hər bir insanda olmalıdır, amma qorxu normadan artıq olarsa və sosial münasibətlərə, insan münasibətlərinə təsir edərsə, artıq bu problemə çevrilir və digər problemlərə yol aça bilər. Bu zaman qorxu müxtəlifdir. Ölümdən qorxu uşaqlarda ən çox yaşlarına görə müxtəlifdir. Yəni, ilk öncə uşaqlar səsdən, yəni bu 6-5-12 ayına kimi olan uşaqlarda səsdən qorxu yarana bilər. Tanımadığı insan üzünü görəndə qorxu ola bilər. Və yaş artdıqca qorxular 2 yaş, 3-5 yaşlarda qorxu dəyişir. Ölüm qorxusu, qaranlıqdan qorxu, itdən, heyvandan, gördüyü hər şeydən qorxa bilər. Və bu qorxu uşaqda böyük bir psixoloji səbəb ola bilər.